maşını saxlayan kimi hansı ki dedi ki düşün, o düşün deməyi ilə bir yerdə mərmi də düşün təsəvvür elə. Vallahi yəni bəlkə də onu dəqiq təsvir edə bilmərəm. Yəni güllə yağış kimi yağır da üzərimizdə. Belə uzanmışam, yəni sağıma, soluma, hər yerimə güllə dəyir də. Yəni görürəm onu. Deyirəm ki, yəni mən burada heç bir hədəf kisiltməmişəm də. Mənim burada uzanmağım ağılsızlıqdır. Bu güllələrdən biri də mənə dəyəcək. İlk öncə bizim belə sakit, aram bir yerdə çıxış eləməyimizə səbəb olan şəhidlərimizin qarşısına baş əyirik, onların ruhu qarşısına baş əyirik və ailələrinə səbir diləyirik Allahdan. 44 günlük vətən müharibəsi başlayanda artıq qrup komandirin müavini olaraq döyüşə qatıldım. Çünki bizim əlavə əmrimizə daxili qoşunlardan da xüsusiyyətlər verilmiş deyənə mən bir pillə yuxarı vəzifədə döyüşmüşəm. Döyüşə biz başlayanda Kəlbəcərdən Murovdağ istiqamətindən başlamışıq. Hansı ki oranın relyefi hər kəsə məlumdur. Yəni orada boş yüngül çəki ilə belə insan orada nəfəs almaqda çətinlik çəkir. Hətta bir yoldaşımız vurğulamışdı orada atlar, yəni nəfəs ala bilmirdilər, atlar yükü daşıya bilmədi. Bizdə də yük o dərəcədə idi ki, yəqin ki məlumatınız var, çox ağır idi yükümüz həqiqətən. Yəni normal 50 kilo, 52 kilo üzərimizdə yük var idi. Çünki döyüş təzə başlayıb, hər bir şey üzərimizdədir. Heç bir şey, yəni qırağa hər nə istifadə olunmayıb, nə də ki kənara qoyulmayıb. Həm də müharibə elə bir şeydir ki, o şəraitə düşməmişdik əvvəlcədən. Bilək ki, belə bir şey lazım deyil, bu lazımdır. Ona görə də hər ehtimala qarşı nə ki var idi, üzərimizdə götürmüşdük. Kəlbəcər istiqamətində irəlilədikdə gəlib orada canavar post, düzdür, o postları biz o qədər yaxşı, yəni biz orada xidmət eləməmişdik. Yəni sadəcə orada deyiləndə eşitmişik adını. Orada çatanda bizim maşın, avtomobil orada çatan kimi, çatan dəqiqəsində bizim maşına vurdular, təsəvvür eləyin. Biz orada düşməmişdən maşından, hansı ki bizim sürücümüz var idi, Bayramov Elnur, çox profesional sürücüdür həqiqətən. Həm də gizirdi, mənim kəşfiyyatçım olub və çox savadlı da gizirdi. O maşını saxlayan kimi, hansı ki dedi ki düşün, o düşün deməyi ilə bir yerdə mərmi də düşün, təsəvvür elə. İçində zabitlərimiz, gizirlərimiz, şəxsiyyətimizin əksəriyyəti yaralandı. İçə mən daxil hamımız yaralandıq. Sadəcə belə bir şey var idi. Oradan yəni çıxarılası vəziyyətdə olanlar var idi. Bir də məsələn mən sadəcə biraz ağrımışdım məsələn. Heç bir şey problem yox idi və mənim oradan çıxmağım qeyri-mümkündür. Ondan mən istəməzdim də zaten. Biz davam elədik döyüşə. Bəziləri oradan təxliyə olundular deyə, çünki vurulmuşdu maşın. Biz davam elədik. Yuxarı qalxdıqca o yol yəni ziqzaqvari belə bir yoldur. Orada qalxdıqca yolların koordinatını o qədər dəqiq bilirlər ki, yəni minamyotla yolu vururdular. Ancaq, yəni necə deyim sizə, məsafəli şəkildə irəliyə beləncə qalxdıq. Həm də mənlə bir döyüş yoldaşım var. İndi xidmətdədir, yəni adını çəkə bilmirəm. Düz təsəvvür edin, ortamıza mərmi düşüb, ortamıza. Yəni anında orada refleks göstərməsən, insan yəni orada sağ qala bilməz. Yəni elə təsəvvür edin, gedib çatmışıq zirvəyə. Ondan sonra da gecəni orada qalıb səhər təzədən istiqamətimizi susuzluq istiqamətinə irəliləmişik. Susuzluq istiqamətinə irəlilədikdən sonra hardasa bir 10 kilometr, bəlkə də 14 kilometr irəliləmişdik ki, hansı ki, susuzluq yüksəkliyinin ətəyinə çatmışdıq. Oradan bizi təzədən geri qaytardılar. Çünki nəsə bir kəşfiyyat məlumatı alınmışdı. Da dəqiqliylə bilmirəm. Sadəcə biz geri qaytarıldıq. Yəni əsas bizə gələn komandaydı. Biz geri qaytaranda o qədər, yəni dediyim kimi, həm havanın sıxlığı, həm üzərimizdəki çəki, həm yorğunluq, bunlar hamısı, bunları nəzərə alanda həqiqətən çox çətin vəziyyət alınırdı. Biz oradan geri çəkiləndə bir də bir narazılıq var idi üzərimizdə. Sanki döyüş bitibmiş kimi, yəni axı heç nə əldə eləməmişik də, bildiniz necə. Üzr istəyirəm, əvvəlcə ora gedəndə belə bir hadisə baş verdi. Deməli, bizim bir taburumuzun heyəti orada mobil qruplar yaratmışdı düşmənlər. 5-5, 10-10 belə yaradıb yerləşdirmişlər. Onlarla döyüşə girdilər. Biz nə qədər desək də, həqiqətən mən daxil, yanımızdakı şəxsiyyət daxil ki, bizə də deyində, biz də gedə kömək eləyək onlara. Dedilər ki, ehtiyac yoxdur. Yəni, o qrup, o tabur kifayət eləyir. Və ciddən, yəni, o kursda öyrəndiklərimiz var idi. Həm burada, həm Türkiyədə, həm fərqi yoxdur, dərs vaxtı və öyrəndiklərimizi hamısının icrasını görürdü oradan. Qıraqdan sanki qalıb film izləyirmiş kimi baxırdıq və əlimizdən də heç nə gəlmirdi. Düzdür, onlar özləri kifayət edirdilər. Zaten bizim xüsusiyyətli qüvvələrin heyəti elədi ki, vallahi, yəni, şişirtmək kimi çıxmasın. Yəni, bir nəfəri zaten o 5 nəfərini kifayət edir. Sadəcə,
biz qıraqdan baxmamız həm həyəcanlı gəlir, həm də ki, istər-istəməz kömək eləmək istəyirik yoldaşlarımıza. Təsəvvür eləyin, o 1-1, 2-2 çıxmaqlar filan, yəni o kursda gördüklərimizin hamısını onlar orada tətbiq edirlər. Qumbara atırdılar, məsəl üçün partiyana qədər yatırdılar, partiyandan sonra qalxıb təzədən irəliləyirdilər. Yəni kapitan Abdullayev Rəşad şəhid, Vətən müharibəsi qəhrəmanı və onların qrupları, onların heyəti. Orada kapitan Məmmədov Rəşad hətta yaralandı. 17 saatda yaralı qaldı, təxliyəmiz mümkün olmadı, yəni şəhid oldu. Allah rəhmət eləsin. Çox bacarıqlı zabit idi, yəni haqqında eşitmişsiniz yəqin ki, çox bacarıqlı, çox savadlı, yəni həqiqətən də mükəmməl bir insan idi. Allah rəhmət eləsin bir daha. Ondan sonra bir də gənc bir gizirimiz var idi, Daşdəmirov Orxan. O da orada şəhid olmuşdu. Sonra Suzluq həddindən qaydanda, hansı ki sözü qoyub keçmişdim ora, oradan qaydanda dediyim kimi o qədər yorğunuq ki, təsəvvür edin 10 metr getməyi belə özümüzə bilirik də, yəni 10 metr gedə oturaq, 10 metr gedə istirahət edirik, o dərəcədə yorğunuq, nəfəs almaq olmur, iş orasıdır. Cəbrayılov Vaqifdir, mənəm, bir-iki nəfər də heyət vardı, onlarla paralel iləriləyirik beləncə. Mən orada bir çay kimi, bir arx kimi bir su keçirdi. Su, həmin dövrdə su, həmin vaxtda su tapasan, yəni biraz mümkün deyil də sudan kənar keçəsən. Su içdik orada. Su içmək üçün düşəndə veşmişokumu çıxartmışam. Qoymuşam qırağa, keçib su içib təzdən davam eləmişəm. Yəni veşmişok qalıb orada. Daha doğru qalxırıq, gəldiyimiz yeri geriyə də. Elə rahat qalxıram, öz-özümə fikirləşirəm ki, yəni bu suyun, yəni bu qədər mi gücü var idi, bu nə su idi belə. Həqiqətən, o qədər yorğunam. Nəsə, xeyli irəlilədikdən sonra əlimi atdım çiynimə ki, bəs çiynimdə veşmişok yoxdur da, hiss eləmirəm, təsəvvür elə. Təzdən oradan qayıtmışam dala, qaça-qaça suya doğru. Hamıdan da soruşuram, hamı yorğundur. Yəni, enerjisini sərf edib cavab verməyə şey eləmirlər də insanlar. Şəhid Əsgərov Musa, Allah rəhmət eləsin, o qayıtdı, mənə deyir ki, dedi qardaş, var idi orada, suyun yanında bir dənə veşmişok var idi, get yaxınlaş görəcəksən. Mən də o suyu haradan görmüşüm, qaranlıq zülmət idi, yəni orada gözü görmürdü. Təsəvvür edin, suyun biraz hündür, mini şəlalə kimi deyək, oradan axma yeri var idi. Oradan su içmişdim deyə, yadımda qalmışdı. Gəlib o səslə axtardım, həmin yeri tapdım şırıltı ilə və veşmişoku necə qoymuşdum. Həmin istiqamətə əlimi atdım, gördüm ki, veşmişok oradadır. Təzdən götürüb qoşuldum heyətə, irəlilədim. Bir xeyli gələndən sonra təsəvvür eləyin, dediyim kimi də, yəni bizdə həm o prinsipləri də bilirdik, əməl də elirdik, sadəcə yorğunluq filan da var idi biraz. Yəni 300-5-5 belə yığılırdıq. Biz çox yığılmırdıq ki, bilirdik də, yəni ki, bu olmaz, yəni bu yol verilən bir şey deyil. Bir qaya var idi, onun yanına gəlib çatanda 3-5 nəfər var idi orada. Gördüm ki, nəsə çox adam, tünlük var, Cəbrayılov Vaqif yanımda. Elə dedim ki, bəs durun, gedək biraz irəli. Biz biraz bu heyətdən ayrılaq, biraz irəli gedək. Yəni burada adam çoxdur. Təsəvvürən biz durub getmişik, bizdən də arxadakı heyətdən də ora gəlib çatıblar. Yəni təxminən 10-15 nəfər adam var idi orada. Mən, Cəbrayılov Vaqif və 2 nəfər də döyüş yoldaşımız vardı. İndi xidmətdədirlər deyə adlarını çəkə bilmirəm. Biz onlardan biri 10 metr falan yuxarıdaydıq. Yəni zirvəyə doğru qalxırdıq. Oturmuşduq yanaşı, həm də biraz istirahət edirdik ki, qalxaq. Bu anda bir mərmi səsi gəldi. Yəni başımı tutdum, saldım aşağı. Digər uşaqlar da eyni qaydada, yəni mərmidən qorunmaq üçün. Amma bu partlayış elə oldu ki, bilirsiniz necə? Bir var, bir də mərmi düşür, bilirsən ki, partlayandan sonra başı qaldır. Bir də partlayış ardıcıl idi. Yəni mən hətta fikirləşdim ki, yaylım atəşidir bu. Həm də qayalıq yeri idi. Yəni dedim ki, yaylım atəşidirsə, yəni buradan sağ çıxmaq mümkün deyil. Çünki qayalar da dəydikcə onlar da qəlpə verirlər. Başımı qaldırdım, yaylım atəş deyilmiş. Sadəcə 120'li minomyot atmışdılar onlar. Bizim uşaqların üzərindəki qumbaralar partlamışdı, F1'lər falan, belə bir şey olmuşdu. Təsəvvür edin, 4 nəfər yanaşı oturmuşuq. Hətta biri mənim sağımda, biri mənim solumda. Belə, mən ortadayam. Başımı qaldıranda artıq heç nə eşitmirdim, yəni. Heç bir şey, ancaq gürültü var idi, belə bir qəribə səs var, hansı ki, zərbə dəyəndə eşitir. O səs var idi, amma heç bir şey eşitmirdim. Vaqif idi yanımda, digər də yoldaşlar. Hansısa bir, necə deyim, mistik bir qüvvə sanki mənə belə ayıltdı ki, bir özüvə gəldi, yəni. Özüvə gəl, gör nə olub, bir qiymətləndir. Həqiqətən, valla, baxdım yanımdakı yoldaşa, dedim, qardaş, sənə nə olub? Dedi ki, mənim dizimə dəyib. Onun
Dedim ki, gözdə kömək eləyəcək sənə. Digər yoldaşım uzanmışdı, başım belə tutmuşdu, o qapalı kəllə-beyin travması almışım. Mən də orada qapalı kəllə-beyin travması almışam. Onu silkələdim, gördüm ki, bu heç özündə deyil. Ona görə dedim ki, ona köməklik elə bilməyəcəm. Fırlandım Vaqifə tərəf, Vaqif gördüm ki, üzü qanın içindədir bütün. Yəni o sizə özü intervyu verib tanıyırsınız o uşaq. Qanın içindədir və həqiqətən qorxdum. Çünki üzü hissəsində yara olanda o biraz ağırlı bir şeydir. Yəni digər yaralar da elə. Sadəcə yəni üz elə bir şey bilirsiniz də. Yəni bu gözdür, başda belə bir yer. Dedim sənə nə olub? Gördüm cavab vermir. Tutdum kaskasını çıxartdım maşından. Birinci dedim ki, buna kömək eləmək lazımdır. Digər yoldaşa ardıca kömək eləyəcəm. Kaskasını çıxartdım başından. Əlimi beləcə üzünə sildim. Qanı filan belə təmizlədim bazardığım qədər. Gördüm ki, burasında qəlpə elə bir şey aparıb burasını. Yəni sümük görsənərdi. Tez bu bir gözünü tutdum əlimlə. Əlimlə tutdum, dedim ki, məni görürsən bu bir gözünü. Dedim, hə, dedim, sənə heç bir şey olmayıb. Narahat olma. Yəni o sözüm öz də deyir. O sözün deyir, məni diriltdi sanki orada. FSB-sini çıxartdım, hamımızda FSB var idi. Onu çıxartdım, qoydum üzünə, dedim ki, yəni burada daha başqa sənə yardım göstərə bilmərəm. Onu bir də beləcə sıx üzü və uzan yerə uzandı. Mən artıq başladım yanımdakı digər yoldaşa kömək eləməyə. O da dizimdən yaralanmışdı, şalvarını kəsdik, onu yardım eləməyə. Artıq uşaqlar gəldilər, çatdılar kömək eləməyə. Yəni bizim tip xidməti, gezirlər falan gəldilər, çatdılar. Oradan yuxarıya çıxana qədər həmin o dizi yaralanan uşağa kömək eləmişəm. Yəni bacardığım qədər əlimlə itələmişəm, silahını götürmüşəm. Nə bilim, öz silahımı ona vermişdim. Onda PK dedi, ağır silah idi. Mən də yüngülsə verdim ona ki, ondan getsin, mən onun silahından çıxdım. Yəni o yuxarı çatana qədər təxminən bildirəm. Yəni ki, necə çatmışam, necə olub. Dedilər, məsələn, kapitan Abdullayev Rəşad şəhid olub. Orada şəhid olan uşaqlardan Əsgərov Musa idi, Məmmədov Kənan idi, Leytenant Məmmədov Kənan, Qurbanov Ruslan idi, digər yoldaşlarımız idi. Yəni, yuxarı çatandan sonrası inanın ki, həqiqətən biraz həm qaranlıq kimi qalır mənə, həm də ki, amma onu bildirəm ki, bir söz eşitdirdim ki, deyirlər, hamı təxliyə olunur, narahat olmayın. Belə deyə maşına minmişəm və bir də ayıldım ki, artıq qospitaldayam, Gəncə qospitalındayam. Yəqin fikirləşirəm ki, yəqin məndən sonra yenə nəsə olub. Yenə nəsə olub ki, mənə nəsə olub, gətiriblər bura. Qospitalda da, Gəncə qospitalında da yer yox idi. Yəni, o qədər sıxlıq idi. Bizi göndərmişlər 777 saylı hərbi hissənin tip bölməsinə. Orada ayıldım, birinci qorxa-qorxa baxırdım bədənimə. Həqiqətən ayağıma filan baxıram, görürəm ki, hamısı yerindədir. Güzgü filan da tapa bilməm. Nəsə, axtarıram ki, nə problemim var ki, mən bura gətiriblər. Əsirəm ayaq üstə, yəni titriyirəm, qala bilmirəm. Qapalı kəllə-beyin travması almışam mən orada. Getdim, yaxınlaşdım ki, bəs mənə bura kim gətirib məni, niyə gətirmişsiniz məni? Dedilər, qardaş, bəs sən özündə olmamısan, gələndə bura baro travma almışsan, kəllə-beyin travması almışsan falan. Nəsə, dedim ki, yox da, mənim heç bir şeyim yoxdur. Məni burada saxlaya bilmərsiniz siz. Biz də orada eşitmişdik ki, həqiqətən zabit gezirlərə könüllüdür. Yəni, zabit gezirlər, Vaqif özü məsələn yaralanıb təzədən qayıtmışdı. Bizə yaralılar qayıda bilərlər. Yəni, kapitan Məmmədov Elvin var, qardaşımız. O Şuşaya ağzı sarıqlı girib, görmürsünüz, həmin qardaşımız. Yəni, bizdə elə bir şey problemi yoxdur da. Mən də qayıtdım, orada bildirdim ki, yəni, mən mümkün deyil də burada qalam. Mən 4 il xüsusiyyətli qüvvələrdə xidmət eləmişəm. Yəni, bu 2 gün üçün gəlməmişəm də, mən əgər döyüş gedirsə, mənə buraxın gedim. Sonra bizim qüvvələrdən nümayəndə gəlmişdi, ona bildirdim fikrimi, dedim, bəs belə. Dedi, keç otur maşına, get, problem yoxdur. Getdim, oturdum maşına, sonra həkimlər buna nə dedilərsə, təzdən yenə gəldi. Mənə dedi ki, sən həkimlər, düş, səni sabah aparacam. Mən dedim ki, yəni, belə uşaq deyilik də biz burada. Bugün sabah fərqi nədir? Dedi ki, yox, maşında yer yoxdur, mən oturacam orada. Amma sənə söz verirəm, sabah aparacam. Elə oldu ki, həqiqətən də sabah gəldi, gələn kimi də mən oturdum maşına. Dedim ki, düşməyəcəm buradan. Dedi, hə, prof, dedim, bəs mənim qardaşım orada döyüşür. Qardaşımdan əlavə qardaşlarım döyüşür də. Yəni, mənim nə bu kiçik yara yox, belə əsasın başqa bir yarada olsa, insan həqiqətən adamın ürəyi səbr eləmir də, qalmaq eləncə. Oradan oturdum maşına gəldik. Təsəvvür edin, mən qospitalda olduğum müddət ərzində bizim heyətdə istirahətdə olub, bərpada olublar. Yəni, bunlar döyüş çünki özümə onu stimulu verirdim ki, yəni bunlar da istirahət ediblər də, yəni şükür Allaha, mənsiz bir tapşırıq olmayıb, elə bir şey. Gəldik, ondan sonra elə mən çatan kimi bir yarım saat, 1 saat çəkmədi ki, dedilər çıxırıq tapşırığa. Çıxırıq dedilər, çıxdıq oradan tapşırığa, Füzuli tərəf idi. Füzuli tərəfdən deməli irəlilədik.
Yəni ərazilər ola bilər tam yadımda qalmasın, çünki bir yerə qədər necə deyim sizə, gedib çatdırılırdıq, ondan sonrasına biz davam edirdik. Təsəvvür eləyin, bir yerə getdik, çatdıq, Daşkəsən kəndi var, Cəbrayılın. Xocavəndin, yoxsa Cəbrayılın kəndidir. O kəndə çatanda öndə bir postla qarşılaşdıq, yəni düz marşrutumuzun üzərində idi. Bir postla qarşılaşdıq, uçuş aparatları falan var idi, onları uçurtduq, baxdıq ki, yoxladıq, yəni bunlar ermənilər idi. Mesela onlar da duyuq düşdülər, bildilər ki, bizi, başladılar ateş açmağa bizə. Oradan elə bir mövqe idik, yəni uyğunsuz mövqedə gəlib tutulduq ki, onlara belə deyə aşkara çıxdı. Aşkara çıxdı dedən gündüz vaxtı idi. Sadəcə, yəni biz boş bilib o əraziləri elə irəliləmişdik oradan, yoxsa marşrutu fərqli seçərdik. Həm də o post boşaldılmış deyilmişdi bizə. Nəsə, oradan bizi ateşə tutdular, yəni bütün demolar silahlarından, uzaq mənzilli silahlarından, SPG-lərindən filan. Oradan belə bir dərəfason bir yeri idi, təsəvvür edin. Yəni biz ancaq və ancaq sürətlə çıxa bilərdik orada, başqa heç cür mümkün deyildi. Oradan gəldik, bir yerdə uzandıq, təsəvvür edin, o dərənin artıq çıxacaq hissəsindən. Yəni, buradan çıxmalı ki, o səngərə çataq. Səngərə düşsək, ən azından bizə atışları çatmayacaq. Hansı ki, çıxacaq hissədə uzanmışam, istəyirsən, 5 metr, 10 metr qaçıb uzanırıq da, hədəf kiçilmək üçün. Vallahi, yəni, bəlkə də onu dəqiq təsvir elə bilmərəm. Yəni, güllə yağış kimi yağır da üzərimizdə. Belə uzanmışam, yəni sağıma, soluma, hər yerimə güllə dəyir də, yəni görürəm onu. Deyirəm ki, yəni mən burada heç bir hədəf kiçiltməmişəm də, mənim burada uzanmağım ağılsızlıqdır. Bu güllələrdən biri də mənə dəyəcək. Hansı ki, həqiqətən də mənlə yanaşı 2-3 metr solda eyni vəziyyətdə bir zabitimiz şəhid oldu, şəhid İsmailov Aslan, baş leytenant. Yəni, o qardaş düzdür, orada güllədən qaçmaq mümkün deyil. Sadəcə, yəni, birini Allah bizi qorudu da, yəni kimə ki güllə dəymədisə onlar. Orada durdum, qaçıram. Vallahi, biz sadəcə filmlərdə elə bir şey görmüşük. Ayağımın altından güllə yağış kimi yağır. Qaçıram ki, da səngərə çatım da, başqa cür mümkün deyil. Sağ-sol qaçıram, özümü səngərə bilsiz necə atdım. Yəni, təsəvvür eləyin, o boyda mən bayaq dedim ki, belə çətin kurs keçmişik də və yaxud Türkiyədə kurs keçmişik filan, o qədər normativimiz olur falan. Heç bir şey də, bunun 1% ola bilməzdi. Təsəvvür, o gərginliyi, o həm də veşmişək, hər şey üzərimizdə. Özümü səngərə belə çatdığım kimi atdım, təsəvvür, belə uzandım da səngərə. O da yağış yağmışdı deyəsən, ora gecə palçığı idi. Bütün palçığın içində oldum, təsəvvür eləyəm valla. Yəni, mən sursatlarıma burada bir cibimiz var idi, torba kimi bir şey, ora yığmışdım. Bütün sursatlarım onun içindəydi, düz bir dənə daraq silahın üstündəydi. Orada bir də ayıldım ki, yoxdur yanında. Şəhid Məmmədov İbrahim var idi, Allah rəhmət eləsin, o da səngərdəydi. Artıq səngərə 3 nəfər çatmışdıq. Yəni, biri ehtiyatdadır bu dəqiqə, Rəhimov Ramal, mənim snayperistim idi, həm də badim olub döyüşdə. O idi, Gizir Məmmədov İbrahim idi və bir də mən, üçümüz çatmışdıq səngərə hələ ki. Bunlar artıq atış edirdilər o düşmənə doğru ki, yəni görməsək belə atış edirdilər ki, bizim şəxsiyyət rahat çıxa bilsin. Mən isə təzə çatmışdım deyə səngərə. İnanın ki, nəfəs çatdıra bilmirdim. Nəfəsimi dərib, deyim ki, mən də qoşulum atışa, kömək elim uşaqlara. Haradasa bir xeyli özümə gələnə qədər çəkdi. Bir də baxdım ki, yəni sursat düşüb də arxada. Yəni bunu çıxıb həmin o güllə yağışını götürmək var. Onda Gizir Məmmədov İbrahim mənə qayıtdı ki, bəs komutan narahat olma, burada yaxındadır, 1 metrliyindədir. Təsəvvür, o qədər deyirəm şey var ki, gərgin atış var ki, intensivliyi var ki atışda. Əlimi atıb götürə bilmirəm torbanı. O qədər atış gəlir, risk eləmirəm götürməyə. Təsəvvür edin necə oldu? Vallahi bir yuxu kimidir. Səngər 1 metr əlimi atıb götürəcəm də, yəni Sonkanın təsəvvürünün çantamı. O balaca bir çanta torbadır, prosto sursat onun içindədir.